Martın 4-də İmişlidə baş verən dəhşətli qəzada ölən şəxsin müğənni olduğu müəyyənləşib. Bu Cəllabat sakini 1978-ci il təvəllüdlü Abbasov Bəxtiyar Yadullu oğludur. Belə ki, ifaçı həmin gün səhər saatlarında İmişli Qaravəlli Mirili avtomobil yolunun Qaravəlli kəndindən keçən hissəsində Mercedes markalı avtomobillə hərəkətdə olarkən idarəetməni itirib və maşın yoldan çıxaraq su kanalına aşıb. Nəticədə Bəxtiyar Abbasov həlak olub. Faktla bağlı araşdırma aparılır.